Այ խանութներում ոչ մի բան չկա, քաղցրավենիք չկա, կոնֆետ չկա։ Դու ինչ կուզեիր, որ լիներ, Արնեիր։ Պիստոլետ։ Ermənilər günahsız uşaqları düşmənçilik ruhunda böyütməkdə davam edir. Onların formalaşmamış şuurlarına, miyatsum ideyalarına, Azərbaycanlara qarşı nifrət hissini yeridirlər. Bu video görüntülər bir daha sübut edir ki, Qarabağdakı ermənilər oğlan uşaqlarının gələcəyini məhv edərək, onları quldur və terrorçu kimi yetişdirirlər.